Reala baxırsınız, Bakının 26-cı metro stansiyası artıq istifadəyə hazırdır. Zəfər günümüzə həsr olunmuş 8 noyabr stansiyası istifadəyə veriləcək. Yəni 31 may tarixindən etibarən təbii ki metrolar açılar açılmaz. İçərisinə daxil olduğumuzda çox möhtəşəm bir mənzərə ilə qarşılaşırıq. Çünki zəfər günümüzə həsr olunduğu üçün elə həmin günlərdən seçilmiş xüsusi fotolar var metro stansiyasının içərisində və təbii ki biz birinci mərtəbədən aşağı indik, bura ikinci mərtəbədir və aşağı qatda da qatarlar var və bu metro stansiyasının xüsusi özəllikləri var. İçinin dizayn ilə yanaşı, həmçinin də sərnişin daşımada xüsusi özəllikləri özündə əks etdirir. Detallı məlumatları bizə Bakı Metropoliteninin mətbuat katibi Bəxtiyar müəllim verəcək. Xoş gördük sizi və təbrik edirik bu xoş gündən bağlı sizi. Təbii ki, biz ilk növbədə metropoliten sərnişinlərini təbrik edirik. Bu onlar üçün böyük hadisədir. Və bizim də borcumuz, vəzifəmiz məhz onlara xidmət göstərməkdir. Bu stansiyanın adını xüsusi qeyd etdiniz. Əlbəttə ki, belə bir şərəfli tarixin Bakı metropolitində də öz əks-sədasını tapması bizim üçün çox sevindiricidir. 8 noyabr Bakı metropolitin işçilərinin həm də peşə bayramı olduğu üçün bizim üçün iki qat sevincdir. Lakin bunun üç qat sevinci ondan ibarətdir ki, bu stansiyanın adı Ali Baş Komandanımız Cənab Prezident İlham Əliyevin təşəbbüsü ilə 8 noyabr adlandırılıb və məhz 8 noyabr adlandırılmış stansiyanı Cənab Prezidentin özünün xeyir duası ilə açılması bizim üçün xüsusi fərəh verici hadisədir. Əlbəttə ki, stansiyamız gördüyünüz kimi ən müasir texnologiyalarla, hətta memarlıq, ergonomik məsələlər bununla bağlıdır. Ən detallı şəkildə inşa olunmuş sərnişinlərin ixtiyarına veriləcək inşallah 31 may tarixindən. Stansiyanın ən müasir texnologiya təchizatı dedikdə ilk növbədə təbii ki, onda burada hərəkətin təşkili ilə bağlı olan məsələlərdən xüsusi danışmalıyıq. Müasir dünyada SCADA sistemləri dispetçer mərkəzləşmə idarə etmə sistemləridir və onların tam təchizatı ilə bağlı bütün məsələlər bu stansiyada öz həllini tapıb. Ümumiyyətlə, bu xətt üzrə məhz SCADA sistemləri ilə bütün hərəkət sistemi idarə olunacaq. Gələcəkdə bu xətt CBTC sistemləri, yəni radio dalğalarla qatarların idarə edilməsi sistemləri ilə təchiz olunacaq. Onun ilkin mərhələsi mikroprosesor mərkəzləşməsidir. Bu mənada da işlərin mikroprosesor mərkəzləşməsi sisteminin qurulması işləri tamamilə yekunlaşdırılıb və onu da xüsusi qeyd edim ki, Bakı metropoliteni üçün, ümumiyyətlə metropoliten sistemi üçün rabitənin xüsusi səviyyədə olması çox vacibdir. Bu mənada da müasir tetra sistemlərinin quraşdırılması artıq bu məsələnin ən optimal şəkildə həllini tapması deməkdir. Stansiyanın özəlliklərindən çox danışmaq olar. Xüsusi qeyd edim ki, 4 giriş çıxışı olan bu stansiya 3 səviyyədən ibarətdir. Bu da sərnişinlərin səviyyələr üzrə platformaya qədər daha rahat, daha rəvan və təhlükəsiz qaydada enməsinə şərait yaradır. Bu səbəbdən stansiyada 17 eskalator quraşdırılıb. Stansiya bütün yeni xətlərimizdə olduğu kimi müasir liftlərlə də təchiz olunub. Bu stansiyada 3 lift var. Bu isə az mobilli sərnişinlərimizin Bakı metropolitindən daha rahat istifadə etməsini təmin etmək üçündür və müasir dünyanın tələbləri də bilirsiniz ki, sosial məsələlərin ən yüksək səviyyədə həll olunmasını tələb edir və bu mənada da bütün məsələlər müsbət həllini tapıb. Sərnişinlərimizə bir müjdəni də verim ki, bu stansiya inşaat kompleksinə nəzər saldıqda çox uzun görünürdü. Bunun səbəbi ondan ibarət ki, stansiyanın arxasında dönmə kamerası inşa olunub və bu dönmə kamerası qatarların bir yoldan digər yola keçərək rahat hərəkət etməsini təmin edir. Sərnişinlərimizin isə burada ən vacib qazanacağı məqam odur ki, beləliklə qatarların tam dövrə vuraraq, yəni bir o baş bu baş prinsip ilə deyil, tam dövrə vuraraq hərəkət etməsini təmin edəcək. Bu isə qatarların intensivliyini, onların sayını artırmağa və gələcəkdə intervalı daha da aşağı salmağa bizə kömək edəcək. Bu təbii ki, gələcəkdə öyrənilərək tətbiq olunacaq, sərnişin axının istiqamətləri öyrəniləcək. Ümumiyyətlə, stansiyada belə yeniliklərimiz kifayət qədər çoxdur və ən mühüm yeniliklərdən biri də odur ki, mövcud yeni xəttimizdə bütün stansiyalarımız 7 vaqonluq qatarlar üçün nəzərdə tutulur. Bu stansiyanın da platforması 144 metr uzunluğunda və məhz bu prinsipləri təmin edəcək. Təşəkkür edirəm Bəxtiyar müəllim sizə. Sizə 8 noyabr stansiyasından xəbər verməyə çalışdıq. Bugün artıq təmirinin bitməsi elan olundu. 31 maydan etibarən isə 8 noyabr metro stansiyasından istifadə edə bilərsiniz. Nə xoş bizim halımıza ki, zəfər günümüzə həsr olunan obyektlər var və bundan sonra da olacaq. Xəbər olan tələbatınızı da təbii ki, real ödəyin.